Azərbaycan milli musiqi alətlərinin ölçülərini, səslənməsini və sair xüsusiyyətlərini özündə əks etdirən standartlar hazırlanır. Bu işlə birbaşa məşğul olan milli musiqi alətlərinin təkmilləşdirilməsi, bərpası və yeni növlərinin yaradılması üzrə elmi təhqiqat laboratoriyasında işlər davam etdirilir. Laboratoriyanın rəhbəri Məmmədəli Məmmədov deyir ki, son 4 il ərzində yüzlərlə alətin qollarının və çanaqlarının nisbət əmsallarından nümunələr götürülərək vahid ölçü sistemi yaradılıb. Biz ulularımızdan bizə ərmağan olan ölçüləri biz ələkdən keçirdə bildik, onları mənimsəyə bildik. Ən önəmli olan bu idi. Yəni, bu səbkədə də artıq biz Mədəniyyət Nazirliyi və Dövlət Standartlar Komitəsi ilə birlikdə 3 illik proqram var və bu proqram çərçivəsində Azərbaycan Milli Musiqi Alətlərinin Dövlət Standartlarının hazırlanmasının artıq bir iş başlayıbdır. Komissiya təşkil olunub, artıq stol üstündədir işlərimiz. Son 20 il ərzində ifaçıların təklifləri nəzərə alınaraq, alətlərin səs diapazonunun təkmilləşdirilməsi ilə yanaşı, laboratoriyada yeni alətlər də yaradılır. Tarın, balabanın, kamançanın, bəm, bas və kontur versiyaları, həmçinin möhtəşəm, ərqanunun növləri və köklənə bilən zərb alətləri işlənib hazırlanır. Alətlərin hər biri mənim üçün doğmadı, əzizdir. Hər birinin də özünə məxsus yeri var ansamblımızlarda. Ona görə mən burada ayrı seçkilik eləyə bilmirəm. Sadəcə indi bunların səs tembri də məsələn qeyradidir. Odan. Hə, o da bənzəyir. Bu şahruddur da. Bunun tembri də, səs tembri də çox yüksəkdir və etsəm. Ki belə deyə də şimşək musiqi. Yəni bir atmosferi çatdırmaq üçün. Bəli, təbiət hadisəsi, yağış yağmamışdan öncə göy gurulur, sonra leysan gəlir. O bizim leysan musiqi alətimiz də var ki, hansı ki təbiət. Ondan sonra gedir həzin musiqi aləti apardı sellər sarayı deyək ki. Yəni bu əsəri xalq mahnımızı tamamlayır. Milli Konservatoriyanın nəzdində fəaliyyət göstərən laboratoriya eyni zamanda təhsil ocağının orkestri üçün unikal alətlər hazırlayır. Məmmədəli Məmmədov mərhum bəstəkarımızla söhbətindən sonra bu işə daha da həvəslə yanaşdığını bildirir. Arif Məlikovun ziyarətinə gedəndə son illər idi, elə də deyək ki, yaradıcılığına məşğul deyirdi. Mən bu alətləri təqdim eləyəndə ona, deyəndə ki, bəs istərdim ki, bizim orkestrimizlə bir əsərlər olsun. Dedi, artıq müəllim, mən elə bir yaşa dolmuşam ki, amma bir söz deyim də, əgərlər mənim vaxtımda bu alətlər olsaydı, mənim simfonik orkestrdə nə işim vardı ki? Yəni, bu söz, bu cümlə mənimdən ötəri hər şey demək idi də. Və o, bu nöqtəni qoymaqla mənə bir daha anlattı ki, yəni, bunlar çox önəmlidir. İxtisasca neft mühəndisi olsa da, ömrünün təqribən 20 ilini milli musiqi alətlərimizin təkmilləşdirilməsinə sərf edən Məmmədəli Məmmədov yeni standartların tətbiqindən sonra əsrlərdən miras qalan alətlərimizə kənar müdaxilələrin olmayacağına inanır.